Ermənistanla sərhəddən yenə təxribat xəbərləri gəlib. Bugün günorta saatlarında Vedi rayonunun Arazdəyən yaşayış məntəqəsində yerləşən mövqelərindən Naxçıvanın Sədərək rayonu Heydərabad yaşayış məntəqəsi istiqamətində yerləşən Azərbaycan ordusunun mövqeləri müxtəlif çaplı silahlardan atəşə tutulub. Ordumuzun şəxsi heyəti arasında həlak olan və yaralanan yoxdur. Qarşı tərəf cavab atəşi ilə susdurulub. Əməliyyat şəraiti bölmələrimizin nəzarət altındadır.